Egey dənizində 2 miqrant gəmisi batıb. Amerikanın faciəsində 6 uşaq olmaqla 7 nəfər həyatını itirib. Ulamaç adası yaxınlığında isə 22 miqrantın nəşi dağılıb. Digər bir gəmidə təhlükəli səyahətə çıxan miqrantlar fırtınaya düşdülər. Nəticədə 10 nəfər həyatını itirib. Bir qəzada isə 4 uşağın həyatını itirdiyi bildirilir. Bir həftə ərzində isə 60-dan çox miqrant vəfat edib. Miqrasiya və miqrantlar məsələsi müasir dünyanın geniş müzakirələrə səbəb olan ən aktual mövzusudur. Məlum olduğu kimi, miqrant daimi və ya məqsədindən asılı olaraq müvəqqəti yaşamaq üçün ölkə daxilində və ya bir ölkədən digər ölkəyə miqrasiya edən şəxsdir. Miqrantlar iki kateqoriya ayrılır. Miqrasiya etdiyi təyinat ölkəsinin qanunvericiliyinə uyğun olaraq həmin ölkəyə gəlmə və ölkədən getmə, orada olma, yaşama və bundan irəli gələn, digər qaydalara əməl edən əcnəbi və vətəndaşlıq olmayan şəxslər qanuni miqrantlardır. Eyni zamanda həmin tələblərdən ən azı birinə əməl etməyənlər isə qanunsuz miqrantlar sayılır. Qloballaşan dünyada bəzi dövlətlər intellektual və əmək potensialından istifadə edilməsi üçün əsasən ixtisaslı mütəxəssislərin ölkələrinə cəlb olmasında, miqrasiyasında çox maraqlıdır. Amma bugün məcburi miqranta, qaçqın və köçkünə çevrilənlər daha çoxdur. İrqi əlamətinə, milliyyətinə, dini etiqadına, müəyyən sosial qrupa mənsubluğuna, siyasi əqidəsinə görə, təqiblərin qurbanı olmaq barəsində tam əsaslı ehtiyat üzündən vətəndaşı olduğu ölkədən kənarda qalan şəxs qaçqındır. Hərbi təcavüz, təbii və texnogen fəlakət nəticəsində məcburi olaraq daimi yaşayış yerindən köçmüş şəxs məcburi köçkündür. Nə qədər acı olsa da, indi miqrantları daşıyan qayıqların batması, dünyada baş verənlərdən bixəbər uşaqların həlak olması, qaçqın düşərgələrinə basqınlar, bir sözlə Avropanın miqrant böhranı dünya mediasının baş xəbərinə çevrilib. Kimlərsə yaşananlara bir tamaşaçı, yaxud xəbər biznes kimi yanaşmaqda, kimlərsə həyatlarını itirməkdə, kimlərsə məşəqqətlərə dözməkdədirlər. Yaxın şərqdə həyat məcrasından çıxarıldığı vaxtdan, müharibənin alovundan xilas olmaq üçün baş götürüb qaçan neçə-neçə günahsız insanın, qadının, uşağın dəryalara qərq olan cəsədləri sahillərə çıxıb. Söz yox, sahilə sağ-salamat yetişənlər də hələ ki hansısa xoşgüzarana qovuşa bilməyiblər. Acınacaqlı vəziyyətin aradan qaldırılması istiqamətində real və konkret addımlar atmayan Avropanın cəhdləri və bəyanatları isə heç bir nəticə vermir. Başqa cür ola da bilməz. Doğrudur, tənzimlənməyən miqrasiya proseslərinin mənfi təsirinin qarşısının alınması çox ciddi məsələdir. Çünki miqrasiya siyasəti ölkənin təhlükəsizliyinə birbaşa təsir edən amillərdəndir. Amma şübhəsiz ki, istənilən halda belə insan və vətəndaş hüquq və azadlıqlarına hörmət, qanunçuluq və humanizm prinsipləri əsas götürülməlidir. Lakin dünyanın bir sıra ölkələrində, Suriya, İraq, Liviya və Yəmən daxil olmaqla yaxın şərqdə müharibə və zorakılıqların davam etməsi bu bölgədən Avropaya qeyri-leqal miqrant axınını genişləndirib və
Avropalılar miqrantları onların boyunlarından asılmış artıq yük adlandırırlar. Təsəvvür edin, baxmayaraq ki, sakitcə öz həyatını yaşayan xalqı demokratiya pərdəsi altında hakimiyyətə qarşı qaldıran və ona gözəl gələcək vəd edənlər indi həmin xoşbəxt gələcəyə qovuşmaq üçün Avropaya sığınan insanları dəmir və beton sədlərlə, kanlı məftillərlə, polis zorakılığı ilə, hətta insanlığa sığmayan əməllərlə üz-üzə qoyurlar. Günlərdə Avropaya gələn çarəsiz qaçqın və məcburi köçkünlər yenə Yunanıstan və keçmiş Yuqoslaviya Respublikası olan Makedoniya sərhədində saxlanılıblar. Polis onları geri qaytarmaq üçün müxtəlif güc vasitələrinə gözyaşarıcı qazdan istifadə edib. 250-dən çox miqrant bundan əziyyət çəkib. Əlbəttə, bu səviyyədə güc tətbiq etmək, heç bir fərq qoymadan rezin güllələrin, gözyaşarıcı qazın həssas əhaliyə qarşı, xüsusilə də heç bir səbəb olmadan istifadə olunması qəbul edilməzdi. Kadrlarda gördüyünüz bu insanlar özlərinin, ailələrinin canlarını qurtarmaq üçün qaçqın vəziyyətinə düşüblər. Sadəcə olaraq ölməmək üçün bəzi avlara qatlaşıb, böyük təhlükələrlə üzləşib Avropaya üz tutublar. Təəssüf ki, həmin insanlara münasibət Avropanın bəyan etdiyi prinsiplərə uyğun gəlmir. Əzizə Suriya-Türkiyə sərhədində 3 il əvvəl məskunlaşıb. Bir az əvvəl Yunanistana gəlib. İstəyi isə çox sadədir. Əli isə Əfqanistandandır. O bir neçə gün əvvəl 50 nəfərlə birlikdə sərhədi keçib. 14 yaşı var. Əlinin yolu digərlərindən uzundur. İsveçə ya da Almaniyaya getmək istəyir. Qaçqınlar yollarda soyuqda yatırlar. Zahid iş adamıdır. Suriyanı ailəsi ilə birlikdə tərk edib. Məfə müsaadət, yəni hələ yəni mənə məyəmələ acizə. Bəli, okey, ənə şəb, əmşi, bəs məyəmələ acizə. Yəni, həyə muharamə ləhəzə dəl hiyənə, səual yəni. Mən vəhəl nə təşəhələ. Tərcümə ərcub təkun, yəni, ləzim, təyib, həyə muharəzə, ləzim səyərət yəcə təxudə. مئات الالوف وراي طب انا طلعت نفذت هالعالم اوكي هلا احنا بامان بايدي امينه طيب والناس اللي وراي Avropaya getmək xəyalını günlərlə sərhədlərdə dözülməz vəziyyətdə qalan hər kəs bölüşür. Ümid edirlər, amma qeyri-müəyyən gələcəklər hələ ki çoxluq təşkil edir.
Bu insanlara qarşı çox nalayiq hərəkətlər edilir. Şəxsiyyətləri alçaldılır, barələrində dünya mediasında çox mənfi rəy formalaşdırılır. Qərb dünyası bugün miqrant problemini həll etmək üçün müzakirələr aparıb, həll yolu axtarsa da səmərəli nəticə əldə olunmamasının köklü səbəbləri var. Avropada yaşanan problemlərin əsas səbəbi məhz Qərbin vaxtilə Suriyada, Liviyada, Yəməndə, Misirdə bir sözlə yaxın şərqdə törətdiyi əməllərdən qaynaqlanır. Belə olan halda münaqişə uzaqlarını yaradan və onu alovlandıranlar məntiqi olaraq acı nəticələri də bölüşməlidir. Həmin ölkələrdə Ərəb Baharı adı altında inqilablar həyata keçirmək üçün müxalif qüvvələrə siyasi, maliyyə, silah yardım edən və təlimlər keçənlər indi o ölkələrdən gələn miqrantlara da dözümlü yanaşmalıdırlar. Bu bir həqiqətdir ki, Suriyada, İraqda baş qaldıran IŞİD terror qrupu da təsadüfən ortaya çıxmayıb. Elə bu qruplar da Qərbin nəzarətsiz silahlı dəstələri inqilabçılar, azadlıq mücahidləri adlandırmasının acı nəticəsidir. İkincisi isə miqrasiya problemlərinin operativ və düşünülmüş şəkildə həlli üçün düzgün miqrasiya siyasəti aparılmalıdır. Özü də bu siyasətin əsası bugün, yəni bütün dünyanın miqrasiya problemi ilə üzləşdiyi bir vaxtda deyil, çox-çox əvvəl qoyulmalı idi. Artıq dünyanın bir çox qaynar nöqtələrində baş verən qarşıdurma və müharibələr geniş, davamlı xarakter alıb. Yerli hökumətlər isə büdcə gəlirlərini artırmaq, əhalinin sosial rifahını yüksəltmək əvəzinə daxili sabitliyi təmin etmək uğrunda mübarizə aparmalılar. Liviyaya, Suriyaya müdaxilə edəndə, Afrikada yerli əhalinin ənənəvi həyat tərzini pozanda, milli dəyərlərini, mədəniyyətlərini məhv eləyəndə düşünmək lazım idi ki, bir gün onlar Avropa ölkələrinə üz tutmaq məcburiyyətində qalacaqlar. İndi məsələnin digər tərəfi ondan ibarət ki, Avropa ölkələrində qəbul edilən qanunlar insanların irqindən, dinindən asılı olmayaraq hər kəsə bərabər hüquqlar, yüksək həyat şəraiti nəzərdə tutsa da, bir sıra ölkələr miqrantlara dini mənsubiyyətinə görə selektiv yanaşır. Məlum olduğu kimi, Azərbaycan da 1990-cı illərin əvvəllərində humanitar fəlakətlə üzləşib. Ermənistanda aparılmış etnik təmizləmə siyasəti və Ermənistan tərəfindən Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin və onun ətrafındakı 7 rayonun işğalı nəticəsində ölkəmizdə olan qaçqın və məcburi köçkünlərin sayı 1 milyon 200 min nəfərdən çoxdur. Bu münaqişə 25 ildən artıqdır ki, həllini tapmır. Münaqişə ilə bağlı BMT Təhlükəsizlik Şurası tərəfindən hələ 1993-cü ildə qəbul edilmiş 4 qətnamənin, həmçinin digər nüfuzlu beynəlxalq təşkilatların qərarlarının bu günə kimi icra edilməməsi anlaşılmazlıq doğurur. Ermənistan beynəlxalq hüququnun ümumi qəbul olmuş norma və prinsiplərini kobud şəkildə pozur, işğal edilmiş ərazilərin fiziki, demoqrafik və mədəni adlarını dəyişdirərək məcburi köçürülmüş azərbaycanlıların öz doğum yurtlarına qayıtma hüququnu rədd edir. Hazırki status-kvonun möhkəmlənməsinə yönəlmiş səylərini davam etdirir. Ermənistan hökuməti həmçinin dünyada mövcud miqrasiya problemindən sui-istifadə edərək Suriyadan olan erməni əsilli qaçqınları işğal etdiyi Azərbaycan ərazilərində yerləşdirir. 9,7 milyona yaxın əhalisi olan Azərbaycan adam başına düşən məcburi köçkün sayına görə dünyada ən böyük didərgin yükünə sahib ölkələrdən biridir. Azərbaycan hökuməti öz doğma yerlərini tərk etməyə məcbur olmuş insanların problemlərini əsasən öz üzərinə götürüb. 20 ildən çox müddət ərzində Azərbaycanda olan qaçqın və məcburi köçkünlərin sosial problemlərin həllinə 6 milyard Amerika dollarından çox vəsait xərclənib və 250 min qaçqın və məcburi köçkün müvəqqəti yaşayış üçün yeni salınmış 95 müasir qəsəbəyə köçürülüb. Bu kateqoriya insanlar arasında yoxsulluq həddi 75%-dən 12% enib. Avropa isə hazırda 600-700 min qaçqının əlində aciz qalıb. Hansı qərarı qəbul etmək barədə çətinlik çəkir? Həmin qaçqınlar o ölkələrdə nələrlə üzləşirlər? O insanların bütün hüquqları tamam pozulub. Ancaq Azərbaycan 1 milyon 200 mindən çox qaçqın və məcburi köçkünün problemlərinin həlli istiqamətində görün hansı işlər görür. Məcburi köçkünlərin insan hüquqlarının tam bərpa edilməsi isə münaqişənin beynəlxalq hüquq normaları, ələlxüsus dövlətlərin suverenliyi, ərazi bütövlüyü və beynəlxalq sərhədlərin toxunulmazlığı prinsipləri əsasında həllini tələb edir. Azərbaycanın bu məsələdə mövqeyi çox aydındır. Bütün Azərbaycan əraziləri işğaldan azad edilməli və məcburi köçkünlərin öz yurdlarına ləyaqətlə qayıtmaq hüququ təmin olunmalıdır. Dağlı Qarabağda Azərbaycan bayrağı dalğalanmalıdır və dalğalanacaq. Mən buna şübhə etmirəm. Bizim artan siyasi gücümüz, hərbi potensialımız o müqəddəs günü yaxınlaşdırır. Və
Bəli, insanlara qarşı ayrı-seçkilik yol verilməzdir. Amma görünən budur ki, faktiki olaraq dünyanın siyasi elita və dairələri ikili standartlardan əl çəkmək istəmirlər. Bu halda sual oluna bilər. İnsan haqlarından, tolerantlıqdan, bərabərlikdən ağız dolu danışanlar əllərində olan tribunalardan istifadə edib ayrı-ayrı ölkələrdəki hadisələri şişirdib, öz siyasi məqsədləri üçün təzyiq vasitəsi kimi istifadə edənlər nə üçün susur və ikili yanaşmaya münasibət bildirmir? Bugün dünyanın müxtəlif bölgələrində bütövlükdə 30-a yaxın münaqişə ocağı var və əksəriyyətinin kökündə iqtisadi bərabərsizlik, başqalarının istismar siyasəti, iri imperializm meyilləri dayanır. Yaranmış vəziyyətdən çıxış yolu isə dünyada multikultural, tolerant dəyərlərə, ölkələrin və xalqların həyat tərzinə, ənənələrinə hörmət və onlarla bərabər hüquqlu münasibətlərin yaradılmasından keçir. Yoxsa rezin qayıqlarla son dərəcə təhlükəli dəniz səyahətlərinin çoxsaylı ağır nəticələri barədə tez-tez eşitməli olacağıq. من نولينا عمري من بس نشارا ونزل كل فاتي ميجي دارا يا وزاري ميجي كل كالكو خسكاكا نزل خسكا لامارا نزل كورك جي بولاتا بارقو سبي سبي حرب سبي دعوي سبي دعوة سبي زوريا لوموني هسيني وذرون بار اوه داش رون بر داش وان بار چوه مزوري مبكوشا يعني هوني بو Ölüyüm. Hayatı Meryem öyle demiriyor. Düşeyim ben ama. Hayatı ben demiriyim. Bir şey ömrüme, zorime için çıkıp, anınızın geçtikten. Baxın, bu insanların həyat dramıdır. İndi onların başqa yolu yoxdur. Amma ümidini üzməyənlər də var. Əstəmən idkəm, son گیش کی زوری خوش وی اوی خلاص که وی خطری خلاص که از تمنید کم گی زوری خوش خلاص کم و از تمنید کم اسرع وقت عردی ما چی ببی بلکه بگر بگر نبا زوری خوش Avropanın miqrant problemi qarşısında acizliyi fonunda Azərbaycanda bu sahədə hökm sürən sabitliyin arxasında da məhz miqrasiya proseslərinin beynəlxalq hüquq normalarına uyğun idarə olunması və demokratik vəziyyətin daim nəzarətdə saxlanılması kimi vacib şərtlər dayanır. Nəzərə alaq ki, bütün bunlar uğurlu miqrasiya idarəçiliyinin təmini ilə yanaşı, həm də Azərbaycan dövlətinin humanist mahiyyətindən irəli gələn bir tələbdir. Prezident İlham Əliyevin xüsusi vurguladığı, bir neçə il bundan əvvəl Azərbaycanda müstəqil struktur kimi dövlət miqrasiya xidməti yaradılan vaxt dünyada miqrasiya məsələləri bugünkü qədər aktual deyildi. Lakin biz gələcək inkişaf proseslərini qabaqcadan proqnozlaşdıraraq, miqrasiya ilə bağlı idarə etmə, tənzimləmə prinsiplərini özündə əks etdirən effektiv qurum yaratdıq ki, Azərbaycanda olan miqrantlar özlərini rahat şəraitdə hiss etsinlər. Və eyni zamanda bu məsələlər daxili prosedurlara uyğun şəkildə nizamlansın fikrinin arxasında da miqrasiya ilə bağlı məsələlərin daim dövlətin diqqət mərkəzində olması durur.